İrəliləyiş sürətlənir. Ordumuz Laçın dəhlizinə nəzarəti gücləndirdi. Azərbaycan ordusu Qubadlının işğaldan azad etməklə Laçın dəhlizinə nəzarəti gücləndirə bildi ki, bu da düşmənə sarsıdıcı zərbənin vurulması deməkdir. Xəzər TV xəbər verir ki, bunu hərbi ekspert Üzeyir Cəfərov Qubadlı rayonunun strateji əhəmiyyətindən danışarkən bildirib. Ekspertin sözlərinə görə, artıq ordumuz Qarabağa aparan kommunikasiya xətlərinə nəzarət edə bilir ki, bu da düşmənin sonunun uzaqda olmadığını göstərir. Qubadlının işğaldan azad edilməsi, Azərbaycan ordusunun Qarabağa aparan yollara daha yaxşı nəzarət etməsinə imkan verir. Bu barədə hərbi ekspert Üzeyir Cəfərov məlumat verib. Onun sözlərinə görə, bu rayonun işğaldan azad edilməsi cəbhənin digər istiqamətlərində də sürətli irəliləyişi təmin edəcək. Çünki buradan Qarabağa aparan əsas yol, yəni Laçın dəhlizinə daha yaxından nəzarət etmək mümkündür. Hərbi ekspertin sözlərinə görə, Azərbaycan ordusu Kəlbəcər rayonunun bir hissəsini işğaldan azad etməklə Qarabağa şimaldan gələn yolu nəzarətdə saxlaya bilir. Çünki düşmən əsas təminat yolu kimi Laçın koridorundan istifadə edirdi. Üzeyir Cəfərov bildirir ki, hazırda ordumuzun yerləşdiyi yerlər dağlıq ərazilər olsa belə, müasir texnologiyalarla əraziyə nəzarət edə bilir. Eyni zamanda Qubadlı istiqamətindən işğal altındakı ərazilərə silah sursatın daşınmasının da qarşısı tam formada alınıb. Hərbi ekspertin sözlərinə görə işğaldan azad edilmiş ərazilər göstərir ki, artıq müharibənin sonuncu fazası yaşanır. Yəni, ordumuz bütün torpaqları işğaldan azad etməyə çox yaxındır.